bu məscid bağlısında məscid deyirsən. Heç bir məscid bağlanmamalıdır. Biz İslamı daha da inkişaf elətdirməliyik. Məscid bağlamaq o qədər düzgündür. Məscidlər bağlanmamalıdır. Я не хожу в мечеть вообще-то. Necədir? Növlüm olur. Biz müsəlmanıq, məscidimiz də olmalıdır. Ona mən heç söz deyə bilmərəm. Ola bilər orada nəsə təriqətlər, zədlər ola bilər fəaliyyət göstərsin, onun qabağını almaq əvəzinə tut məscidi bağlayırlar da. Dövlətə protiv getməyə heç kimin hüququ yoxdur. İndi nəsə var orada, dövlət ona qarşı qarşını alır. Əvvəllər altına sonu gedib, neft olub, nəs olub, bəlkə ona görə şey ediblər, bağlayırlar. Yəni o biz bilməsək də olar, dövlət bizdən qəşəng bilir nə lazımdır. Harda dinə lazımdır ya protiv ya düzdür. Orada dövlət bir şey bilməsə onların qarşısını almaz. Yəni dövlət yaxşı bilir ki, dinin qarşısını alma özü böyük günahdır. Nəsə var orada onun qarşısını alır. Məscidi bağlamaq olmaz, məscid atmaq lazımdır. Yəni bu İslam əxlaqını yaymaq lazımdır. Yəni bunu heç cür bağlamaq olmaz.